Azərbaycanın tanınmış teatr və kino aktyoru Xalq Qarsağıxan Salmanlı bu gün səhər saatlarında 78 yaşında vəfat edib. Verilən məlumata görə ötən gün fevralın 28-də Ağaxan Salmanlının nəvəsinin toyu olub. O dostları ilə birlikdə nəvəsinin toyunda iştirak edib. Ağaxan Salmanlı bu gün Gənc Tamaşaçılar Teatrının səhnəsində növbəti tamaşada oynamalı idi. Qeyd edək ki, Ağaxan Əloğlu Salmanlı 1941-ci il oktyabr 29-da Suraxanıda anadan olub. O ilk sənət təhsilini Suraxanda Fəhlə Gənclər Dram Dərnəyində, daha sonra Teatr İnstitutunun Dram Kino Aktyorluğu Fakültəsində təhsil alıb. Peşəkar səhnə fəaliyyətində Gənc Tamaşaçılar Teatrında Seyfəddin Dağlının Baharoğlu əsəri əsasında Cəfər Cabbarlı rolu ilə başlayıb. 1978-ci ildə Məşdar Artist, 2005-ci ildə isə Xalq Qarşısı adına layiq görülüb.